Azad Həsənovu ayın 11-də Hövsan qəsəbəsindən Bakı şəhər baş polis idarəsinin əməkdaşları, mülki formada olan əməkdaşları 99662 dövlət nömrə nişanlı Hyundai Sonata maşınına basıb aparıblar qorad dilə və heç kəsə də məlumat verməyiblər. Hətta onu tutanda da özlərin polis əməkdaşları kimi təqdim eləməyiblər. Sonra bunu qorad dildə təhdid eləyiblər əməliyyatçılar, cibinə narkotik qoyublar və özü indi baş prokurora da şikayət var, məhkəmədə də dedik, Xətai rayon məhkəməsində də bildirib ki, narkotik vasitəni cibimə qoyublar. Və orada da deyiblər ki, əgər ifadəni biz deyən kimi yazmasan, bilirsən də bura hansı idarədir. Sənə işgəncə veriləcək. Bir nəfər də orada polis əməkdaşlarından deyir bir xoş münasibət olanıdır. Dedi ki, onsuz da səni bundan ittiham verəcəklər. Bir var döyülüb ittiham alasan, işgəncə veriləsən. Bir də var elə belə, özün seçən yaxşısın deyir. Mən də gördüm ki, da başqa yolu yoxdur. Elə dedim, nə deyirsiniz, yazın. Sonra bunu iki gün, ayın 12-sində aparırlar, oktyabrın 12-sində Xətai polis idarəsinə, oradan da Xətai rayon məhkəməsinə aparırlar. Xətai rayon məhkəməsində barəsində 4 ay müddətində həbs qətimkan tədbiri seçilibdir. Vəkil müdafiəçinin, dəvət olunmuş müdafiəçinin iştirakı var orada, həm Bakı şəhər baş polis idarəsində, həm də Xətai rayon məhkəməsində. Təəssüf ki, həmin müdafiəçi həmin qərardan şikayət verməyib. Yəni, formal bir vəkilliyi institutu yaradıblar təyinatına. Vətəndaş imtina eləyir, şikayət eləyir, amma vəkili şikayət eləmir. Bundan başqa, Azad Həsənovu tutandan sonra ailə üzvlərinə məlumat verməyiblər. Biz bu barədə Baş Prokurorun qaynar xəttinə müraciət eləmişik. Daxil İşlər Nazirliyinin 102 xidmətinə müraciət olunub, Ombudsman aparatına müraciət olunub. İki gündən sonra mənə Bakı Respublika Prokurorluğundan qaynar xəttdən zəng eləyirlər. 700-00 nömrəli bir qəşəng nömrədir, baxırsan, adamın tamağı düşür. Məndən soruşurlar ki, siz Azad Həsənovu tapmamısınız, məlumatınız yoxdur. Respublikanın baş prokurorluğunun qaynar xəttidir bu. Dövlət orqanlarının fəaliyyətinə nəzarət eləyən bir təşkilatı, polisə nəzarət eləyən bir təşkilatı. Nəhayət, iki gündən sonra məlum olub ki, Xətai rayon məhkəməsində olubdur. Mən Xətai rayon məhkəməsinə getdim. Ona qədər Suraxanı polis idarəsindən, Xəzər rayon istintak müvəqqət saxlama yeri müəyyən olunmurdu. Sonradan məlum oldu ki, Xətai rayon məhkəməsində barəsində həbs qətimkan tədbiri seçilib. Biz qərarı götürüb qərardan şikayət vermişik. Bugün də işə baxırıq. Və qətimkan tədbirinin seçmə əsasları var. Əsas məsələn, əsas qoyurlar istintaqdan qaçıb gizlənmək, istintaqa maneçilik törətmək, bir də azadlıqdan məhrum etmə cəzası müəyyən müddəti nəzərdə tutulur. Amma əsaslar tutmaq üçün istintaqdan yayınma olmalıdır, bir də istintaqa maneçilik törətmək. Cinayət işi materiallarında bu əsasları təsdiq edəcək sübut növü yoxdur. Ümumiyyətlə isə bir çox işlərdə bu belədir. Və bizim məhkəmələr də heç bir o sübut tələb eləmədən, həmin əsasları təsdiq edəcək sübut tələb eləmədən qətimkan tədbiri seçirlər. Bakı Apellyasiya Məhkəməsi də elə gəlməmişdən götürür qərarı qüvvədə saxlayır. Yəni, məhkəmə sistemi ümumiyyətli isə bizdə yox dərəcəsindədir. Araşdırmırlar. İndi Azad Həsənov özü də burada fikrin bildirdi. Müstəntiqə də deyirik. Hələ bu gündə Azad Həsənovun valideynləri ilə danışığına, qohumları ilə danışığına Kürdəxanıda, Bakı İstintaq Təcrizxanasında qadağa qoyulub. İndi məhkəmədə soruşduq, onu da soruşduq ki, bunun əsası nədir? Yaxşı deyir, məlumat var ona görə. Nə məlumatdır, bilən yoxdur. Bu sırf şəxsin siyasi mənsubiyyəti ilə bağlıdır. Azad Həsənov Müsavat Partiyasının üzvü olduğuna görə onun barəsində tədbir seçiblər. Amma bu tədbiri seçən insanlarda, bu cinayətkar əməldə iştirak eləyən insanlarda unutmasınlar ki, vaxt gələcək. Onların da vaxtı gələcək, onların da övladları var, onların da atası var, balaları var. Bu şəxsin cibinə narkotik qoyanda fikirləşməlidirlər ki, sabah onların özlərinin cibinə narkotik qoyula bilər, balalarının cibinə narkotik qoyula bilər, özlərinin balalarının haqqında məhkəmə qətnamələri çıxarıla bilər. Onda o ədalətli olacaq. Yəni, insanlarla düşmənçilik aparmaq olmaz, siyasi əqidəsinə görə insanları əzmək olmaz. Getsinlər ölkəni işğaldan azad eləsinlər, getsinlər ölkəni korrupsiyadan azad eləsinlər, getsinlər Bakı sürüşə-sürüşə gedir. Vaxtında dəfələrlə yazırdılar ki, Bakını yükləməyin, yükləmək olmaz, Bakının altı boşdur. Hamısı rüşvət alırdı, korrupsiya idi başda nəyə qalır.
Tikintiləri tikirdilər, milyonlarla, milyardlarla pul yeyilirdi. İndi də ölkənin paytaxtı sürüşür. Getsinlər o işlərlə məşğul olsunlar. Yoxsa bu siyasi parti mənsubiyyətinə görə insanları nə vaxta qədər əzəcəklər ki? Hamı bu ölkənin vətəndaşı, müsavatda olan şəxslərdə digərlərindən artıq Azərbaycan üçün, Azərbaycanın sərvəti üçün hüquqlara malikdirlər. Azərbaycan üçün çalışırlar, Azərbaycan üçün döyüşürlər. Azad Həsənov Litvada yaşayır, ailəsi orada, uşağı orada gəlib atasına baş çəkməyə, ağır xəstədir. Atasını yola salmağa gəlib bu insan. Nə, hansı vicdanın yiyəsisiniz ki, siz götürüb bu insanın cibinə narkotik qoyub həbsə alırsınız? Bu insanda bir qədər də kişilik mənlik olar, şərəf ləyaqət olar, şəxsiyyət olar. Əzəzə hara qədər gedəsiniz? Əzənin axırı əziləcəkdir, narahat olmasınlar.